Hususi sponsorlar: Bizon, Hyper Gips Məhsulları, Laser Beauty Clinic. Sponsor Chico, Təşkilatı Dəstək, Qasap Dönər. Fərqli düşüncələrə, fərqli zövqlərə sahib olsaq da, sadiq qaldığımız və bizi güclü edən milli ənənələrimiz var. Yenilənməyin, güclü olmağın, birliyin rəmzi. Novruz bayramınız mübarək. Mükəmməl təmir sizin də haqqınızdır. Hyper Gips məhsulları. Çatlamayan və möhkəm səthlər əldə etmək üçün Hyper Astar. Hamar və bəyaz səthlər əldə etmək üçün Hyper üzlük. Astarınız möhkəm, üzünüz ağ olsun. Ləzzətin adı dəyişməz dadı. Qarayıldırım Chico tumları. Dostlarla görüşəndə, sevgini bölüşəndə. Qarayıldırım Chico tumları. Hər mövsümdə, hər an səninlə. Qarayıldırım Chico tumları. Olsun mənim əziz sadiq tamaşaçılarıma. Bu gün sizə elə qonaqlar çağırmışam ki, verişin axırında deyəsiniz ki, fəlakə sənardaydın, səni görmədik. Çünki gözləriniz gözəllik görəcək. Ona görə keçək anonslara. Şəkildə gördüyünüz şəxs Günel el arasında nəfəs kimi tanınır. Nəfəsin Leyli mahnısı partladandan sonra başa düşüblər ki, Leyli Məcnunsuz da partladı. Partlayan mahnılarından sonra şov biznesdə iclas eləyib qərara gəliblər ki, bir mahnının partlamağı üçün oynamaq da önəmlidir. Şəkildə gördüyünüz şəxs Vəfa Şərifova, kod adı Ən Vəfalı Vəfa, el arasında bir ara səndən uzaqlaşmaq istədim Vəfa kimi tanınır. Sənətə başlamaq üçün arxa-arxaya gedib razqom götürüb gəldiyi üçün az bir vaxta tanınır. Gec makyaj olduğu üçün danışdığı toy olan restorana bir gün əvvəlcədən gedir. Beləliklə, qarşılayın Nəfəs və Vəfa Şərifova. Bir gözəl soldan gəlir, bir gözəl sağdan gəlir. Bir gözəl soldan gəlir, bir gözəl sağdan gəlir. Ay, sizə qurban olaram. Xoş gəldin, ay nəfəs. Xoş gəldin, nəfəs. Öpüm nəfəsindən uzaqlarda. Xoş gəldin, ay Vəfa xanım. Xoş gördük, ay Fəli. Nətərsən, qurban olun. Belə də ana. Gəldik bura. İndi görəksən, özüm necə aparsan, biz də ona uyğun olacaq. İstəyirsən, başlayan kimi mənə bir dənə kəlmə denən başlayaq. Mənə bir kəlmə denən. Ağıllı. Ağıllı ol. Yaxın oturun mən. Başa çox səmimi olursunuz, biraz özümdən asılıyım. Yox, indi deyəsən, belə olsa yerinizi dəyişəcəm, narahat olma. Bax, mən əvvəlcədən deyirəm, bizim verişin iki dənə şərti var. Birinci şərti özüm qoymuşam. Görsəm ki, dodağınız qaçdı. Adsa mənə güldüz patlod eləyəcəm. Bax, əvvəlcədən deyirəm mənim. Bax, əvvəlcədən deyirəm. Şərt odur ki, bu verilişdə qaşlı qabaqlı oturmaq olmaz, ciddi oturmaq olmaz, deyib gülmək lazımdır. Qaş qabaq oturanı nə edəcəksən ki? Bax, qaşlı qabaqda oturmuş. Montajda kəsib tullayacağam deyir. Nə qalacağam? Qurban ola. Bu məni tanımır. Olmasın, bu olsuna baxmısın. Bəlkə də baxmışam yadımdan çıxıb, çünki yaddaş zəifliyim mənim çox olur. Orada var o məşədibat deyir, dəli şeytan deyir bunun ikisində birdən al. O şeytan bax burada fırlanır, güclə tutub uşaqlar. Mən inanıram ki, sən ancaq o yerini yadında saxlamısan. Hə də mənim maraqlı olan yerlərini saxlayıram da yadımda. Hadi. Biz sən tanıdığın qızlardan deyil ya. Mən də sənin fikirləşdiyin oğlanlardan deyiləm. Elə çatan çatana patxo tapatxo. Ürəyim təmizdir Vəfa xanım, çox ürəyim təmizdir. Hamama yaxın qalırsın. Hamama yaxın qalırım, kisəçi də qonşumdur. Ay Vəfa xanım. Boşatdırasın mı sən məni? Baxı, keçir xarici kanallara da, bu veriş başlayanda keçir başqa. Yanda ilə keçim gəl. Vəfa xanım, sən qurban ol, 2 dəqiqə icazə verirsən, nəfəsinə söhbət edin. Bir dənə yeriniz dəyişin. Vay dəyişin. Anam anam. Anam anam. Ay ana. Aferin yarım.
Bəriyəl. Gəldim. Gəldim. Gəldim, gəldim. Neçə vaxtı səni görüb bu sualı vermək istəyirəm ki, sənin gül kimi adın var, Günel. Niyə nəfəs deyirlər sənə? Çünki nəfəs kimi xanımam, yəqin ona görə. Başıma bəla, bəla, bəla. Yaraşırdı üstümə. Yox, niyə dəyişdin? Orada nə idi səbəb dəyişdirdin? Çünki Günel düşündüm ki, çoxdur, amma özümü bir dənə göstərmək üçün nəfəs olmalıyım. Mən sənə nə sual verdim? Sən mənə dedin ki, niyə adını dəyişdirdin? Mən demişəm, biraz qarışdırdım. Yaxşı, Vəfa xanım, siz niyə adınız Vəfa xanımdır, mən onu da bilim. Çünki mən vəfalı, etibarlı, adıma layiq xanım. Hədə, yəni mən adımı dəyişən qız deyiləm. Onu demək istəyirəm, onu demək istəyirəm. Bunların arası müradəm, gələn kimi ələlə dağıtdı. Siz dalaşdırma, əfəni. Yaxşı, Vəfa xanım, onda adı vəfa olmayan vəfalı olmur, bilək. Yox, o əslində çox belə adla deyil, amma mənim adım üstümə oturub da. Belə eyni məd. Hazır cavabsız, Vəfa xanım. Bilirəm, kitabı oxuyub gəlmişsiniz. Amma mənim suallarımın hamısına cavab vermək lazımdır. Müsahibəyizin birinizdə demişsiniz ki, mənim aylıq rasxodum 15 min manatdır. İlkin ödənişsiniz. Bu nə rasxoddur, qurban olun. Necə ilkin ödənişsiniz? Nə rasxoddur 15 min qurban olmaya? Hələ mən orada az demişəm, 15 mindən də çox olan vaxtlar olur. Olur da, 20, 25, 30-a da qalxdığı vaxtlar olur. Nə qarşısınız? Çox şey deyirəm, efəli. Yox, mən bilim də, qurban olun. Bilim para gedirdi o rasxodlar. Paltarı alırsınız, yoxsa yemək çox yiyirsiniz. Ədəbələrin qaytaracaqsansa çəklə verim. Problem yoxdur, qurban olun, onu danışarım. O, ürəkli sana, xoş deyirəm, ürəkli adamları. Oy, dəli. Sənin aylıq rasxodun nəfərdir? Elə dönək ki, bir razılıq olsun da, qurban olun. Ürəyim, mənim aylıq rasxodumu heç kim qəbul edəmədiyinə görə həmişə tək yaşayıram. Nə qədər ki? 15-dən çoxdur? Nə səndə, nə də mən deyim də, hardası var da, bir 100 min. Onda qalsın, bilmiyorum, onda qalsın. Sürünür ümidlər küçələrindən, küçələrindən. Bunu əvvəlcədən madiyində bir yavru olmuşdum burada. Yaxın çağıranda bilmirsən ki, kimi çağırırsa. Yox, mən hardan bilim, 100 min ma demişlər, 10 min, 5 minə zədər, 100 min qalxıb qurban olun. Yox, 50 ilə başını bağlayın, 50 ilə. 50 minlə? Yox, ey qurban olun, qalsın, ey qalsın. Və bayaqdan, ay, mən belə. Yox da, olmur da, qurban olun, 50 min hara getdin, çıxdın. Sən də ayda 100 min rasxod edirsən, özəl. Mən ayda 100 min niyə eləməyim ki? İnsanın o qədər problemləri, dərdi və ya kefindən xərcləmək istədiyi pulları olur ki. Niyə də olmasın da, həyata bir dəfə gəlirik, niyə də xərcləmək? Amma tək rəsxot da deyil axı. Gərək o adam ürəyvə də yatsın. Bax, eşit məni, utanma məni. Kaş sən rəsxotsuz olardın, qurban olun. Kaş sənlə minərdiyim maşına, kaş qazı basardım, qırmızıdan keçərdim, qurban olun. Bir dəfə ola bilər, əslində eyni yolu gedə bilər. Ay, sən qurban olun, peçid açıq qoyaraq. Sənləyəm, amma sənsizəm. Gözlərimi yenə də yol çəkir. Ay nəfəs xanım, müsahibəndə gördüm ki, demirsən bir dənə mahnı oxumuşam, ünvanlıdır. O ünvan deyə bilərsiniz mənə, kimdir o? Vəfasızlar acaba. Vəfasızlar acaba. Vəfasızsan, sən vəfasız. Ad deyə bilərsiniz partlada? Yox, ad deyə bilmərəm, çünki... Nəfəs, o neçə vaxtı partlatmaq istəyir, mən verişlərinə baxıram da. Darıxma, darıxma, bu gün partlada... Oğlan adaxtarır ki, mən deyim... Mən düzüm açıq Vəfa xanım, mən gözəllər görəndə özümü biraz itirirəm də, həyəcanlanırım. Bütün Azərbaycan bilir bunu, Ücə, sən gözəllər görəndə özünü saxlaya bilmir. Gözəllər, ay gözəllər, naz eləyib gəzəllər, oynayan da süzəllər, miyana, ay miyana. Bilmədim, məni təriflədin, yoxsa elədim, xəbərim olmadı. Deyirəm, bil. Belə bir sual vermək istəyirəm ikinizə də. Sizcə neçə dəfə sevmək olar? Bir dəfə. Mən düşünürəm ki, bir neçə dəfə sevmək olar. Çünki bəzən fikirləşirsən ki, birini sevirsən, bu sənin ömürlük həyatında olacaq və ona olan hisslərin dəyişməyəcək. Amma üzərindən bir müddət keçir və başqa birini görürsən, onu o qədər sevirsən ki, elə bilirsən ki, keçmişdə yaşanan heç nə olmayıb. Ondan sonra belə-belə davam edirsən. Nə tip oğlanları xoşlayırsan, qurban olun, nə tip olsun. Belə beyni xarab oğlan, belə saçları bız-bız, xoşa gəlir belə, muskulları nəyə desən deyər. Belə olanlar xoşa gəlir. Əslində, muskul olub içi boş olmaqdan elə sıx övədən olsun. Muskul olub içi boş olmaqdan elə sıx övədən olsun. Ay TikToker, ay TikToker! Onda belə deyirsən ki, Vəfa xanım düz fikirləşmir də, deyir bir dəfə sevmək. Onu bir dəfə sevmək, o da paralı. Sən çox rastlıqdır səni, sən qalsın qurban olun, sən çox rastlıqdır. Qalsın deyir. Bax, işinizə də belə bir sual vermək istəyirəm ki, kimdən duet oxuyub peşman olmuşsunuz ki, onunla bir də duet oxumaram, heç oxumaram. Bax, ürəkli siz ad çəkin burada. Fəth eləyə bilməyən biri var idi məndə. Sən canı adın deyirəm, Vəfa xanım. Dedim, bildi cəmat. Sənə göz gəlirəm, məsafə uzaqdır, nədir? Bıy, bıy, mən at çəkmirəm, verişdə, mənim nəyimə lazımdır. Deyirəm yəni, bıy, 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 bı
Deməli sən Akşinlən duet oxumağa peşmansan. Akşin, Akşin Fatih. O kimdir müəllim? Bu Fatih. Tanımır. Bo, yazın yuxarı. Vəfa Şərifova deyir ki, mən Akşin Fatih'i tanımıram. Tanımaq da istəmirəm. Vur ora qurur. Patlattık, beni patlattık. Siz Nəfəs xanım kimle peşmansız duet oxumağa? Benim peşmansızlıklarım çok azdı diye. O duet ortaklarıma da sıçramır. Yani ben özüm isteyerek her biriyle oxuyuram. Belki bundan sonra başka bir müğənnilerle de oxuyabilirim. Yani ben esasen mahnıya daha çok fikir veririm. Sonra başka meselelere karışırım. Sənə haram əllər dəymiş, daha mənə çok haramsın. Sen ne yaman sanabus, adam yıxan sanabus. Hayır, ben yine ağzıma gelen danışkın kurban olarak. Konkret sual verip konkret cevap almak istedim. Niye Akşin'den bir de duet oxumursunuz? Ne geldi? Ne inedi? Ne səhv oldu? Buyur. Bir bir. Geçenek diye buraları. Orada özü yazmışsın adları. Ha? Geçenek diye buraları. Geçenek diye buraları. Sarı başın, sarı başın bak, çok dikkatimi çekti. O gedir, yeriye bilir, yoksa ölüp kalıp orada. Ha? Akşin'den danışmak ister misin? Neferi? Akşin Fatih'ten danışmak. Necə? Haycan. Alo. Deli. Kime zahf vurumsa? Neferi? Gözde. Ay Nefes sen deyin, niye okumursan Akşin'den bir de duyu? Böyle bir şey var ki bazen kişiler səhv eləyirlər. Akşin de o səhvlerden elədi. Ne səhv elədi? Dalınca danışdı, pulu attı. Belki de hiçbir duet ortağında bu söhbət yoxdur. Ama o mənə öz təklifini koymuştu ki, mən oxuduğun vaxta heç kimden oxumayasın. Ama sonra gördüm ki, artık duet eləməyə başladı. Başqalarından, Vəfa xanımdan oxudu. Vəfa xanımdan oxudu, sonra başqa bir neçə xanımlardan oxudu. Gördüm ki, artıq düzəlmir. Düzəlmir. Sonra mənə dedi ki, gəl yenə mahnı çıxarda. Dedim, başqasıyla oxumasın, mən yenə sözümün üstündəyəm, oxuyaram. İndi siz açıqlayın görüm, siz niyə ondan duet oxumursunuz? Kimdən? Akşin Fatih'in. Mən eşidə bilmirəm, məndə biraz... Neçə vaxt eşitmirsiniz, qurban olun. Bura gələndən biraz belə ağırlaşdı. Yox, bu suala cavab verəsən, Vəfa xanım, xeyri yoxdur. Akşinlə niyə duet oxumursan? Mən dueti dayandırmışam ümumiyyət. Ümumiyyətlə heç kimdən duet oxumayasınız? Oxuyaram, bəlkə Nəfəslə oxuyaram yenə də, xanımlarla oxuyaram. Akşinlən sonra peşman oldunuz, bəylərlə duet oxumağa. Belə deyirsiniz də. Yaz, yuxarı yaz. Vəfa deyir ki, mən Akşinlən sonra peşman oldum kişilərlə duet oxumağa. Sənin bir mahnını oturdum, araşdırdım. Orada demirsən ki, nə bilim, getməyəcəm eş satılan bazarlara, oturmaram eşkə gedən qatarlara. Məni aparın, dəfn eləyin məzarlara. Tükənmişəm, tükənmişəm. Nə qarmaq istəyirsən sən, qurban olayım? Bu nədir? Bazara getmək istəyirsən, qatara minmək istəyirsən, yoxsa birin-birə? Nə qarmaq istəyirsən? Eşk satılan bazarlara getmək istəmirəm. Qatara minib getmək istəyirsən? Qatar pis olmaz. Çox çətinsən, qurban olum. Mən tutamıram, dinləyim. Qatar yaxşıdır. Nə demək istəyir, tutamıram, qurban olaraq. Adamın başını qatır. Bazarda çox adam olur da, qurban olum. Ona görə ağlımı itirirəm. Qatarda ama biri ilə gedə bilərsin. Sən də ağlımı aldın başından. Heç utanmırsan başından. İlk hədiyəm vermək istəyirəm sizə. Nəsə kinti işləri zad var, qurban olum. Nəsə iş görürsünüz? Bağda bütün işlər qurtarıb, nəfə? Hə, bitibdir. Hamısı bitir. Hazırdır. Mən sənə yenə bir ton gipper hədiyə eləyəcəm. Baxma da, bir də görsən lazım olur. Hara oldu, orada gipper yiyərsən. Əslində gipper fikrimi dəyişə bilər yeni bağ tikdirmək üçün. Ay, sənə qurban olaram, bu çox çətin olacaq. Gətir oradan gipperi, gətir, qurban olum. Bəli. Aycan. Bəs mən? Sənə də bir ton verirəm də, narahat olma. Hərəzə bir ton hədiyə eləyirəm, qurban olum. Təşəkkür eləyirik. Hara desəz gətirib qoyacaqlar, yaxşı? Hala, hala. Fortes qurub öpürəm sizi, öpürəm. Gözəllik qurban tələb eləyir də, düzdür, Vəfa xanım. Nə tələb eləyirsiniz siz? Mən evlər tələb eləyirəm, maşınlar tələb eləyirəm. Qurban olum, dayan da, mağarsan sən. Şəhərdə yer qoymamısan, ne qurban olum, dayan da. Ən əsas sadiqliyi tələb eləyirəm. Hə, o da yoxdur. Hə, sadiqlik olmur da, kişilərdə. Mən bilirəm də, qurban söhbət eləyərəm. Doğrudan, nə seçmişsən, Fərid edəməz. Yatmıza ne qəbərin yoxdur, qurban olaraq. Diqqət tələb eləyirəm. Ən əsas bulardır. Üçüncü yerdə də yaxın puldur. Diqqət pulla bərabər gedir. Diqqət pulla bərabər gedir. Sən nə tələb eləyirsən? Vəfa dediyi kimi diqqət tələb eləyirəm. Diqqət, diqqət. Belə bir şey deyim ki, əslində diqqət yəni iki kəlmə söz deyirsənsə... Sən də iki kəlmə söz deyirsən. İki kəlmə deyirsənsə, qəlbimi aldın. Amma o qəlbi tam əlində saxlamaq üçün biraz da bu lazımdır da. Yıxıldı duygularım, ay, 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 ay
Neyi niye? Şu başa çıktım. Neter eliye. Bu olmasa hediye olmayacak. Bu olmasa gidip hardasa istirahat eleme için imkan olmayacak. Esas sevgi esas, diyor. Esas sevgi diyor. Esas kurbanım. Sevgi diye kurban olur. Ve o sevgi olmayanasa harda gelip parkta oturum ben simişka çıtayım sevgilim. Ay nefes. Bir ara sen seher beş eşlemiş TikTok'ta görürdüm canlı yayında. Yine gidersen kurban olur. Ben inan ki ben indiye kadar TikTok'ta canlı yayım açmamışım. Beni hediye atın hediye atın dememişim. Beni hediye atın hediye atın. Sen canlı yayında olmamışsın ha? Yok. Ben seni kimden karıştırırım kurban? Yoksa He balayeliyle karıştırdım. Bağışta kurban ol. Balayeliydi o. Karıştırdım, karıştırdım. Gece gece yadıma düşüm sen. Gece gece yadıma. Böyle bir sual vermek istiyorum. Öyle bir Vefa Hanım'la sen düetin var. Düzdü. Senin Akşin Fatih'inle de düetin var. Vefa Hanım'ın da Akşin Fatih'inle düeti var. Yanında kaldı ya mısın? Beli. Akşin Fatih'in de Üzeyir'inle düeti var. Öyle bir öz hayatımı deyirsin. Senin de Balali'yle düetin var. Gözde, gözde. Beli, gözde. Bak şimdi bu Ukrayna kuruktan yukarı kalkırsan ha sağa. Ha. Hamam var hep. Oraya niye kişileri bırakırlar, kadınları bırakırlar? Kurban olur. Düet okuyan da bir yerde okursun. Dinleme istiyorsan de körme eğilim sana. Dinleme. Çinme istiyor bence o. O bence çinme istiyor. Bayağı basen deyir, hamam deyir. Suyumuz gelmir ya kurban olsun. Ne var mı istiyorsan sen? Öyle böyle oturmağa gelirsin. Yoksa ne yersen fikrini aşmağa deyir. Suyumuz gelmir ya kurban olsun. Biraz da nefesim çatmıyor. Ona göre istiyorum ki bir hava alayım kurban olarak. Havuzum kurban da gel içmebilirsin. Aysan su var içinde olmasa kurban. Nefes yaxşı yadıma düşdü. Məndə olan məlumata görə sənin axırıncı duetin Baləli ilə olub. Əslində o duet kimi olmuyor. Mən onu bir il bundan qabaq oxumuşam. Kimi xatırlayırsan mahnımdı. Sonra uşaqlar necə oldu yığdılar o mahnını. Baləli dair oxumuşdu. Klipə qədər birləşdiriblər, səsimizə qədər birləşdirib təzədən aranjman ediblər. Duet deyil o. Yox, əslində Baləli ilə bir araya gəlməmişəm o mahnı üçün. Ayrı-ayrı yəni belə yazılıbdı, amma çox şükür olsun ki bu gün trenddə birinci yerdədir. Çox uğurlu olub. Heç bəlkə də düşünürəm ki Baləli ilə bir araya gəlsəydim heç elə uğurlu olmaz. Sən nə tər kreativ fikirləşiblər. Mənim ağlıma niyə gəlmir bu qurban olaraq. So, onda belə eləyirik. Bugünkü qonağımız Nəfəs xanım, Vəfa xanım, bir də Baləlidir. O montajda Baləlini qoyarsınız orada qurban olun. Yaxşı, biz də kreativ eləyək qurban olaraq. Da bir duet ortağım var da yanımda. Qarıxma, sənə bir dənə duet yazacağam təzə. Partladacağıq, trekləri partladacağıq. Bundan alın, için biraz boğazınızı yaşdın qurban olun. Hədiyyələr gözəl. Tərəzədə bir kaset verəcəm. Bunu açarsan mənim üçün. Baş üstə qurban olun. Daha bir kəlmə denən problem yoxdur. Nə bir kəlmə denən. Mənə bir kəlmə denən. Ya gəl, ya gəlmə denən. Deyirəm ki, keşke sevgililər gündə çağırardım. Yox, elə asfaltlı gündə, yəni çox sevindim. Sizə hər ərzədə bir kaset bizon vermək istəyirəm. Yəsinə qismət, gətir qurban olun. Yəsinə qismət, bizonlar yəsinə. Veriliş bir tənə kimi tutub alma ha, əlimizdən aparacağıq. Yox, mənə hansı verilişdən qarışdırırsan, və baxalım. Mən Zaura, mən nə bilim, başqası yaz. Zaura söz attı fəli. Mənim üçün problem yoxdur. Kimi istəyirsən adını çəkirəm. Mənim üçün problem. Sən qurban. Aparacağam bunu. Bax, yadımızdan patxod eləyir onlara. Gözümün qabağında. İndirin qatara. Gözümün qabağında. Aparın məzara. İstəyirsənsə dəryanı gəzdirim sənə. Mən bayaqdan sevgi etiraf edirsən, sonra qızlara baxırsan. Sponsorundan danışmışam, bunu eləməliyəm. Qurban ol, pul qatırmam. Bəs sevgi? Sevgi hələ yavaşla, başlayırıq yavaş-yavaş da. Çox qısqancam. Günümü qara eləyərəm. Döy məni, qurban olum, döy məni. Şallaqla, belə-belə-belə, şılıqlıq eləsən. Ay, sənə qurban olum, deyil, bu dəlidir. Dəli kimi tanısın məni hamı, təki rahat olsun qoy canım. Ay Vəfa xanım, ay Nəfəs xanım. Bəli. İstəyirəm sizlə gedək bir dənə rubrika fikirləşmişəm, kreativ. O rubrikada partladaq. Hazırsınız gedək. Gedək. Partlada biləcəksə gedək. Partladacaq 100%. Gedək. Kimin səlində partlayacaq qurban olun. Ver, rubrikanı ver, ver. Hazırsınız başlayaq qurban olun. Hazırıq. Görək kimin əlində partlayacaq. Hansınız ürəklisiniz? Ay Allah, mən qorxuram. Sən qorxursan, onda Nəfəs xanımdan başlayaq. 1, 2, 3, ver getdi. Samuxun seriya nömrəsi. Nə bilim mən? Bir rəqəm deyir. Partladı qurban olun. 20. Qalx. 34. Biraz qalx, biraz qalx. 54. Yox, biraz düş, biraz. Düş, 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 düş. 51. 51, ver. Qurban olun, ver. Nəfə xanıma ver. Ver. Partladı. Dünyanın ən uzun dırnağı neçə santimetrdir? Ay, mama, elə məndədir. 5-5. Yox, qalx, qurban, çox qalx, çox qalx. 15, 20, 30, 150, 200, 250. Biraz da qalx. 300. Yox, 300-dən biraz düş. 290, 280. Yox, 290 neçə? 295. Yox, biraz düş. 290. Patladı, qurban olun. 92, 95. 92, ver, qurban olun. Allah, Allah, Allah. Ən yüksək səslə hürən itin səsi neçə desibeldir? Ay, mama. Ay, qurban olun. Nə qədər elədin? 20 santim. Yox, heç çox. 150. Yox, çox qaçın, düş. Qurban partları düş. Sözümü. Yox, yox, düş, düş, düş. 120. Düş, biraz da düş.
Yüksek senir bu. Patladı kurban ol. 110, 115. Biraz da düş, biraz da süt süt. 103, 113. Sonra bir götür kurban ol. En pahalı kişi giyimi neçə min dollara satılır? Aha buyur. Aha. Pahalı, pahalı. Aa, kurban pahalı. Ol. Pahalı. 200 bin. Yok biraz kalk. 250. Çok kalk. 350. Çok kalk. 550. Biraz da kalk. 750. 700 yok düş, düş biraz da. 650, 640, 645. Biraz da düş. 640, 640. Patlat tez el, 640 neçə? 644. Biraz da düş. 643. Ver kurban ol, ver, ver, ver. Benden. TikTok'ta sana şiir atanda neçə manat kalır? Buyur, al, sen bilirsin. Kim şiir atır? Şiir atanda ne kadar pul alır sana? Ben evime şiir atan olmayı bakar. Ne kadar bu var? Təxmin deyene görürüm. Şiir atanda... Patları tezeli kurban olur, deme. Şiir atanda demirəm, deşirəm. Bir de deyilsin, yadımdan çıxdı qorxumdan. TikTok'ta şiir atanda ne kadar pul eləyir? Kurban olur, tezeli. Bu şiir atanda... 550 manat. Yok, yok, düş aşağı kurban olur, düş aşağı. Yok, yok, 100 manat. Yok biraz, kalk, kalk, patladı kurban olur. Kalktı, patladı. TikTok'ta şiir atanda 223 manat kalır. Keçdik verişə. Çikotumları. Nəfəs xanım, Vəfa xanım. Hı. Bunu mənim verişimə baxa-baxa çıtlayarsın. Evimiz doludur çikoyla. Nə vaxt qutarsa zəngəli özüm gətirəcəm. Qurban olum. Xəbərim var. Nömrəvi qoyarsan. Təzə bağalmısan, təzə bax sağlığa çıxma. Çox sağ ol. Gələr yorda. Elə qışda basenin elə yeri var. Qışda basenin elə yeri var. Nömrəni yeri var. Nömrəni verərsən inşallah zəngəliyənə çağırarım. Suyun arzuluyur bu qoca kişi. Nə deyir bu? Ay Vəfa xanım. Sərinlik. Öyrəndim ha, Amerikanın paytaxtını öyrəndim. Washingtondur, Washington. O mən döydüm, qadan alım. Sən öldün? Kim idi o qurban olub? Mən nə bilim kim idi? Ağzınıza gələn yazıb yazmısınız Vəfa xanımdır bu. Yox bu sənin sualın deyil, qoy onda yazın bunu. Yaxşı onda Vəfa xanım sana sual verim. Dubayın paytaxtı aradı. Ədə məni Dubaya aparan olub ki, mən bilim Dubayın paytaxtı aradı. Ay sağ qurban olum, sözün atdı. Gedəndə mən kəşf edib oralığı sənə məlumat verərəm. Elə belə deyirəm, Dubayın paytaxtı yoxdur, Dubay özü şəhərdir. Elə belə deyirəm ha. Və bu məniyə demirsiniz. Pis baxmasalar əslində getmək olar ora. Nə pis baxmasalar? Hər bir Dubaya gedənlər pis baxırlar. Doğrudan deyirsən. Niyə qurban olum, mən Dubaya getmişəm, mənə pis baxırlar. Sən gedə bilərsən, amma bizlərə pis baxırlar. Ben mesela geçmek istiyorum, Dubai'de istirahat etmek istiyorum. Aha. Ama o bazı ağzı göyçeyler danışar diye kalırım. Kesile kesile gidebilirim. Ama sen benim yanımda olsan adıma söz gelmez. Ay sana kurban olarım, onu fikirleşerim. Yanımda gördüm ki cipperi verəndə nəsə yenə istəyirdin, tutmuşdum. İndi bir dənə rublika fikirləşmişəm. Gedək o ikinizi də aparım. O rublikanı eləyə bilsəz, hər ərzə də bir ton əlavə eləyəcəm. Olacaq 2 ton. Nədir? Onları verməsən, səni Azərbaycanla bir biabır eləyəcəm. Bəs versən? Versən, bana təşəkkür edərəm. Ay, sağ qurban olaram. Getdi rublikaya, getdi rublikaya qurban olaram, getdi. Deməli, gözəllər. Sizə istəyirəm 2 tonda hədiyyə verim əlavə. Oranı sıvamaq lazımdır. Bədərsiz. Yaxşı eləsə onu 4-ə qaldırarsan. Ha qurban olum, sən rastqodun da oradan çoxda. Ölməmişəm ki. Hərəsinə 2 ton. Oldu 4 ton qurban olaram. Yes. İndi görə nə olacaq? Tutarıq qurban olaram. Bu cənnət olacaq. Cənnət eləyəcək. Buyur qurban olum. Buyur. Bitti. Buyurun bax. Nəfəs gəl. Əla, yaxşıdır. Gözəl oldu. Yaxşıdır. Lanet olsun içimdəki gözəllik sevgisinə. Gəlin qurban olum, onu bu. Bax, hər əzə 2 ton, 4 tonda fəlakətdən hədiyə. Fortis qurub, öpürəm sizi. Nə var, niyə qurban olum? Heç olub ki, yuxudan qan tər içində durub demişsiniz ki, hova bu gündən heç kimin dalınca danışmayacaq. Heç kimin paxıllığını çəkməyəcəm. Buyur. Paxıllıq çəkməyinə çəkmirik. Umurumuzda deyil heç kim. Şəxsən mənim umurumda deyil. Ha, sözü atdı. Amma... Amma çox tövbələr eləyib pozuram. Məsələn, nə tövbə eləyib pozmusam? Bir dənə pis vərdişim var. Fala baxdırıram. Fala baxırsan? Baxdırıram, nə baxmıram? Gəl çıxanıza tövbə eləyəm ki, tövbə bir də eləməyəcəm. Bura gələndə baxdırıb gəlmişsən, qurban olsun. Baxdırdım, hə, yaman dedilər. Yaman dedilər. Nə dedilər, onu verişdən sonra danışarız. Dəyəcəm, hamısını dəyəcəm. Saat uza dilətdiniz. Bağlayıram da görmürsən, mənə çox suallar verə bilmirsən. Ay, sağ qurban olaram. Ay, Nəfəs xanım. Bəli. Sən də görüm, qurban olum. Səni görürəm, yadımdan çıxır. Sual, mən nə sual vermişdim ona, yenə yadımdan çıxır. Gözlərimin içinə çox baxma, aşıq olursun. Aşık olmuşam senin kara gözlerine.
səndə olub qurban olub duranda tövbə eləmisən ki, bir də bunun paxıllığını çəkməyəcəm. Yox, paxıllıq o insan kimisə paxıllığını çəkər ki, o ondan aşağı olar. Mən özümü kimdənsə aşağı görmürəm ki, kimisə paxıllığını çəkim. Sən canı bu mahnıları oxuyanda hissiyyat yaşayıb oxuyursan, yoxsa elə girib at? Ürəyim ağrıyır. Ürəyim ağrıyır. Ay, sana qurban olaram. Mənə etdiklərinin yaşadacaq sevdiklərin. Bədənin kirləndikcə azalacaq ümidlərin. O zaman biləcəksən, sevgi nədir? Əzab nədir? Nətərdir. Nətərdir. Ay, sənə qurban olaram. Əla, qurban olaram. Bədənin kirri nətərdir o? Bədənin nədir? Mənə etdiklərini yaşadacaq sevdiklərin. Bədənin kirləndikcə azalacaq meyitlərin. O zaman biləcəksən sevgi nədir, əzab nədir? Ay, Nəfəs xanım, ay, Nəfəs xanım. Ümumiyyətlə, plastik əməliyyatlara nətər baxırsınız? Valla, ehtiyac olduqca yəni eləmək olar, amma qədərində. Bəs kişilər eləyəndə nətər baxırsınız? Kişilər əgər səhnə adamıdırsa, müəyyən qədər haradasa toxunuşlar yüngül ola bilər. Yüngül meyilli olanlar nə bilərlər. Amma səhnə adam deyilsə, zaten xanımlar kişinin heç vaxt görünüşünə baxmır. Xanımlar kişinin xarakterinə baxır. Yox, xarakterinə, müəyyən bir bizim üçün dəyərli olan müəyyən nüanslar var da, biz ona baxırıq. Ona görə düşünürəm ki, belə çox əl gəzdirmək nəyə lazımdır? Kişilər yəni eləməsə daha yaxşı olar. Doğrudan da bir sənətçi olarsa, o eləyərsə, biz baxmaram. İndi adi həyatda olan kişiyə də biz baxmaram. Əslində, bayaq siz demişdiniz ki, gözəllik qurban tələb edir. Ona görə o qurbanları elə bir-bir versək daha yaxşı olar ki, gözəl olaq. Mənim sponsorum var, Laser Beauty Klinika. Orada Nigar Sultanova var, həkim kosmetoloq. Oradan sizin hər əzə hədiyə verəcəm. Onsuz da gözəlsiniz. Sabah nə lazım olsa yüngül də, yüngül. Nə çox sponsorlarım var, maşallah. Hər gün qulağımı qaşıyıram, xəbəri yox. Sizin hər əzə, bay, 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 gözəlliyə bax. Hər əzə 1000 manat qurban olun. Hər əzə 1000 manatlıq Nigar Sultanovadan hədiyə qurban olun. Və sonra da deyirsən ki, Nəfəs, rəsxodunuz çoxdur. Sən qarşıva çıxan hamıya deyirəm ki, yox, yox, amma fəlini fikirləş. Ay, sənə qurban olaram, gözəlliyə bax. Bəzən otururuq, danışırıq, filan kəs xoşu gəlir, filan kəs sevgili olmaq istəyir. Vəfa ilə dərdləşəndə Vəfa deyir ki, o olmaz, bu olmaz. Deyirəm, sən belə deyə-deyə məni suvay saxlayacaq. Amma indi deyir ki, Fəli nəsə Dürjiniyalı adam oxşayır. Heç deyək, 30 min rəsxodum var ayda, mənim rəsxodum var, qurban olaraq, danışarıq, danışarıq, qurban olaraq. Sən mənim rəsxodumu bağlayarsan, mən sənə rəsxodumu bağlayarsan. Onu danışarıq, İnstagramda zaten paylaşaram, onu həll edirik. Canlı yayımıza da sarıq. Ay, sağ qurban olun, şirat, şirat, qurban olun. Doğrudan ürəyim açıldı sizi gördüm, qurban olun. Bizim de, çok sağ olun. Ne vaxt ürəyi istəsə, gəlin, ha, gəlin qonağım olun. Mən burada olmayacağım, açarı verəcəm, gəlib oturarsın burada, narahat olma. Qurban olaram. Fəli, təşəkkür edirik sənə. İllərdir, neçə vaxtı mən sizin verilişinizi izləyirəm. Bu verilişdən partladacaqsın. Ay, sağ qurban olun. Təşəkkür edirəm mən də. Xoş oldu, səni gördüm. Mən də çox izləyirəm, baxıram. Doğrudan da çox reytingli verilişim var və davamlı olsun. Amma həqiqətən də sən bəzən fikirləş, xanımlardan diqqətli seç kimi çağıracağını bilirsin. Ürəyim, ürəyimizdə vardı diləklərimiz. Çox sağ olun, qonağım oldunuz bugün. Bugünkü verilişimizdə gözəllər idi. Dedik, güldük, əyləndik, verilişimizi belə sona çatdırdıq. Sonda bir dənə Çin atalar söz demək istəyirəm. Bu Çin atalar sözündə deyilir ki, atəşi kağıza bükmək olmaz. Hədi bunu hamımız birlikdə, nə görə ağzınıza gələn danışmışsınız. Burada nə var ki? Hədi gecəniz xeyirə qalsın.